Salam, hörmətli abituriyentlər. Hər birinizi tələbə adı qazanmağınız münasibətilə təbrik edirəm. Bildiyiniz kimi bu il universitetlərə qeydiyyat Portal EduAZ saytı vasitəsilə aparılacaq. Buna görə də mən sizə Portal EduAZ saytının qeydiyyatını keçməyi göstərəcəm. Bunun üçün ilk öncə portal.edu.az saytına daxil olursunuz. Açılan səhifədə qeydiyyat bölməsinə keçirik. Qeydiyyata keçdikdən sonra burada vətəndaşlığı seçirik. Təbii ki, Azərbaycan Respublikasının vətəndaşları bu hissəni, digər əcnəbi vətəndaşlar isə digər hissəni hissədən qeydiyyatdan keçirlər. Biz Azərbaycan Respublikasının vətəndaşlığını seçirik və burada gördüyünüz kimi fin qeyd edirik. Daha sonra fini yoxlanması üçün yoxla düyməsinə bastırdıqdan sonra açılan pəncərədən öz məlumatlarımız görsənir. Daha sonra növbəti, burada əlaqə telefonumuzu qeyd edirik. Hansı abunə olduğumuzdan baxmayaraq. Və SMS göndəririk, təsdiq SMS-i gəldikdən sonra daxil edirik. Və şifrəni daxil edirik. Növbəti elektron poçtumuzu qeyd edirik. Elektron poçtu yenidən təkrar edirik. Və növbəti. Burada isə istədiyimiz bir şifrəni yaza bilərik. Təbii ki. Və şifrə yenidən təkrarlanır. Və növbəti. Burada isə bizim qeydiyyatımız uğurla tamamlandı. Kabinetə daxil ola bilərik. Gördüyünüz kimi kabinetə daxil olduqdan sonra müxtəlif biz demək elektron xidmətlərdən istifadə edə bilərik. Lakin biz qeydiyyatdan keçmək üçün ali və orta ixtisas təhsil müəssisələrinin təhsil alan qeydiyyatı bölməsinə daxil oluruq. Və burada ilk öz müraciətimiz haqqında heç bir məlumat olmadığı üçün biz burada gördüyünüz kimi müraciətimizin statusunun tarixi boş olduğu üçün yeni sənədlər üçün sol menyuda müraciət etdən istifadə edirik. Gördüyünüz kimi yeni müraciət pəncərəsi açılır. Burada qəbul xəttini seçirik. Din vasitəsilə qəbul olunur. Din vasitəsilə qəbul oldu seçir. Növbəti. Gördüyünüz kimi sizin demək şəxsi səhifənizdə olan məlumatlar gəlir. Burada hər şey doğru olduğundan sonra növbətini vururuq. Demək gələndə yenidən sizin qəbul məlumatlarınız gəlir. Hansı universitetə daxil olmuşsunuz, hansı ixtisasa ödənişli əsaslarla təhsil haqqı məbləğiniz, topladığınız bal və s. burada görsənir. Bu oğlanlar üçün olduğu üçün burada xüsusi qeyd istəyirəm. Əgər subbakalavrsa hərbi biletini, yəni hərbdə olmuş şəxslər hərbi biletini, lakin bu ilki məzunlar, abituriyentlər üçün ilkin hərbi qeydiyyat düyməsini sıxırıq. Və burada gördüyünüz kimi sənədlərdə müxtəlif sənədlər istənilir. İlkin hərbi qeydiyyat sənədini üzərində klik edib bura sənədi yükləyə bilərik. Baxın, ağ bilet qeydiyyat edirik. Burada isə sənədin təyin ekvivalentini istəyirlər. Biz də yəni ilkin atistatımızı bura yükləyirik. Digər sənədləri də biz artıra bilərik sayını gördüyünüz kimi. Bura isə sağlamlıq arayışını şəxsiyyət vəsiqəsini və bizdən tələb olunan digər sənədləri yükləyə bilərik. Hal-hazırda bir şəkil yüklədik. Bəli, gördüyünüz kimi şəkili yüklədik və sonra növbəti.
Deməli, tələbələrin hər hansı imtiyazı və güzəşi varsa, burada bəli, güzəşinə istifadə edir. Bizim hal-hazırda qeydiyyatdan keçirdiyimiz tələbədə heç bir güzəşdə olmadığı üçün xeyirdən istifadə edib müraciət edirik. Və növbəti baxın, müraciətimiz bu şəkildə alındı. Təhsil müəssisəsinə bizim artıq müraciətimiz getdi. Deməli, burada təsdiq etdi. Bu qədər.